Ötən gündən Zaqatalada başlayan yanğını söndürmək hələ ki mümkün olmayıb. Meşə təsərrüfatının iki saylı dolaylarında baş verən yanğın dəniz səviyyəsindən 700 metrədək yüksəklikdə qeydə alınıb. Tüstülənmənin artması ətraf ərazilərdə yaşayan insanların narahatlığına səbəb olub. Yanğın texnikanın hərəkəti mümkün olmayan, keçilməz dağlıq meşəli yerdə baş verdiyindən yalnız ələmək ilə söndürülür. Hal-hazırda yanğının bütün perimetri boyunca yanğının söndürülməsi, məhdudlaşdırılması üçün müəyyən tədbirlər, araqat aralıqlar yaradılır. Hal-hazırda yanğına məvzə hissəsinin, Zaqatala yanğına məvzə hissəsinin 100 nəfər şəxsiyyəti və əlavə olaraq Fövqəladə Hallar Nazirliyinin 2 ədəd helikopteri yanğının söndürülməsi üçün əlinə gələni göstərilir. Təxminən 10 hektara yaxın ərazi, yəni çətin dağ relifli ərazidir, ona görə söndürmə işləri biraz çətin gedir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bölgədəki bütün qurumlarının əməkdaşları hadisə yerinə cəlb olunub. Rayon ictimaiyyəti, bələdiyyələr, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin tabiçiliyində olan bütün qurumlar, meşə bizim mərkəzi, ekologiya işçiləri, hidrometin işçiləri hamısı burada iştirak edir. Bura çox çətin relief olan bir yerdir. Orada nəinki əllə iş görmək çox çətindir. Qaldı ki, texnika. Texnikanı ora qaldırmaq qeyri-mümkündür. Qeyd edək ki, yanğının söndürülməsinə 200-dən artıq canlı qüvvə cəlb olunub. Küləyin istiqamətini dəyişməsi ocaqlarda tüstülənməni bir qədər də artırıb. Lakin müvafiq qurumlar yanğının genişlənməməsi üçün ərazini səhərə qədər nəzarətdə saxlayacaq.